Hazırda arxa fonda gördüyünüz bu heyvanın günlərdir qidasız qaldığı deyilirdi. Adı alpakadır. Ötən gün sosial şəbəkələrdə bu heyvanın fotosu paylaşılaraq baxımsız vəziyyətdə olduğu, ac saxlanıldığı və yaralı olduğu bir sözlə acınacaqlı şəraitdə saxlanılması ilə bağlı yazılar paylaşıldı. Düzdür, görüntülərə baxanda ağla gələn də bunlar idi. Bugün əməkdaşlarımız heyvanın olduğu məkana baş çəkib vəziyyətini öyrənməyə çalışıblar. Baxaq. Dünəndən itibarən sosial şəbəkələrdə məşhurlaşan bax, bu alpakanın yanındayıq biz hazırda və orada müxtəlif məlumatlar var idi. Həm arıq olması ilə bağlı, qidalanmaması ilə bağlı və eyni zamanda yarasının olması ilə bağlı. Qeyd edelim ki, ayaq hissələrində ümumiyyətlə yara yoxdur, amma heyvanın bud nahiyəsində yara var. Baxın, heyvan bu tərəfə çönsə əgər bu hissəsində yara var. Meyve tərəvəzi bu gün də bir dəfə verilir. Belə də ümumi oturdu, obviously 24 saat qabağında olur. Yeminiz ki, 24 saat qabaqlarında olur. Əslində alpaka əvvəllər daha pis vəziyyətdə imiş. Sahibi deyir ki, bu heyvanı alanda çox baxımsız halda olub və 2 ay xüsusi qulluq edilib, peyvəndlər və vitaminlər vurulub. Yalnız özünə gələndən sonra müəssisədə olan digər heyvanların yanına gətirilib. O yara biz eləməmiş onu. Burada da olmayıb. Əvvəldən onda olub. İndi heyvan da özünü ora bura sürtə bilər, hər şey ola bilər. Sadəcə biz onu qırxdıq, biraz baxdıq, gördük ki, o yaraları biz müalicə eləməliyik. Bunun başqa problemi yoxdur. Qurt dərmanıdır, vaksinləridir, quduzluğuna kimi hər bir şeyin vurmuşuq. Biz də burada bir qabağa tiş görməmişik. Sadəcə bu heyvanı qırxmışıq. Tüşünün altında nə bilək ki, onun qabırğası var, nə arıqdır, biz onu bilmirik. Yəni bunu indi məntiqlə yanaşmaq lazımdır. Üstlənilən heyvan qırxılanda belə olur. Gəlsinlər bura baxsınlar, heyvan göz qabağındadır, biz də buradayıq, heç yerə qaçmırıq. Heyvanın saxlanma şəraiti ilə bağlı yayılan fikirləri araşdırmaq üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları elə bu gün müəssisədə olublar. Nümayəndələr gəldi, baxdılar, dünənləri baytar həkimləri gəldi onların, ümumiyyətlə baxdılar, yoxladılar, məlumat da verdilər ki, heyvanda heç bir patoloji xarakter, nə bilim, xəstəlik, heç bir şey yoxdur. Tam sağlam heyvandır, tam sağlam heyvan olduğuna görə də yəni, bunda bir qəbahətli bir şey yoxdur ki, bunu yalnız biz qıxmışıq. Onlar da bunu təsdiq elədilər ki, sadəcə qıxmışız. Heyvanda xəstəlik tapılmadığını adiyyatı qurum da təsdiqlədi. Amma ümumi mənzərə ilə bağlı nazirliyin açıqlaması bir qədər fərqli oldu. Mərkəzi geçirilən baxış zamanı heyvanın saxlama şəraitinin həqiqətən də əlverişli olmadığı müəyyən olmuş və bununla əlaqədar tərəfimizdən müvafiq qayda akt tərtib edilərək həmin heyvanın təbii biotopa uyğun saxlanılmasının təmin olunması üçün müəssisənin rəhbəri Fuad Əliyevə məcburi göstəriş verilib. Məcburi göstərişin icrası tərəfimizdən nəzarətdə saxlanılır. Sözü gedən heyvanın saxlanıldığı məkana baş çəkib vəziyyətini daha yaxından görmək imkanından da təbii ki, heç kim məhrum deyil. Səbinə Qurban, Royal Muğanoğlu, ARB Xəbər.